Azərbaycan Texniki Universitetinin Azərbaycan Dili və Pedagogika Kafedrasının Profesoru Əzizə Mikayılova uzun sürən xəstəlikdən sonra vəfat edib. İqaz Media Posta istinadən xəbər verir ki, bu barədə universitetin mətbuat xidmətindən məlumat verilib. Qeyd edək ki, Əzizə Mikayılova 1984-cü ildə Bakı Dövlət Universitetinin Filologiya Fakültəsini fərqlənmə diplomu ilə bitirib. 2001-2005-ci illərdə Azərbaycan Texniki Universitetinin Azərbaycan Dili və Pedagogika Kafedrasında müəllim, baş müəllim vəzifələrində işləyib. 2005-ci ildən dosent vəzifəsinə seçilib. Allah rəhmət eləsin.